Aliyeva Zulfiya 2-ci qrup əlil himayəsində 3 qızınız var, kirayədə yaşayırsınız. Elədirmi? Siz bizim dəstəyin verilişinin qaynar xəttinə müraciət edirsiniz ki, sizə dəstək olsun. Zarb bə də sizin e, müraciətinizə etimadsız yanaşmayıb, sizə dəstəyini göndəribdir. Çox sağ olun. E, Allah razı olsun Zarb bədən də. Allah onu bağlaşın, saxlasın. Çox razıyıq. Onu verirsiniz, yediririk. Çox xeyir xər insandır. Səməd olması Zarb bə göndərdiyi Ərizə qədərkin qəbul edir. Salam xanım, siz bizim nəsən verlişinə müraciət etmişsiniz. Vəliyeva Nərgiz, iki uşaq anaçısısınız, məcburi köçkünsünüz, kirayədə yaşayırsınız və vəziyyətlə əlaqədar yoldaşınız işsizdir. Qızar müəllim, sizə çox təşəkkür edirəm. Bizi də yad etdiyinizə görə çox sağ olun, var olun. Müzik Hasanova Ədalət xanım, 74 yaşınız var. Şəhid anasısınız. Eləmi? Hə, hey, hey, düzdür, düzdür. Allah ölənlərimizə rəhmet eləsin, qalanlarımızın canı. Zəhrin də Allah balasıınız. Allah bəyə. Zəhr payda siz şəhid anası kimi müraciətinizə biganə yanaşmadı. O sizə ərzaq göndəribdi. Çox sağ olun, çox sağ olun. Hağını gələ nə ayaqlarınız sağ olsun. Allah sizə sağdınız. Çox sağ ol, ol, ol. Zəhr. Mənim bir zəngimə məktub göndərdiniz, yardımınız. Çox sağ ol. Allah yalın məmsus. Allah palağını saklasın.